Salam, hörmətli iştirakçılar, hər birinizi xoş gördük. Bugün Maariflən Dəstəkli İnteqrasiya layihəmizin təlimidir. Mövzumuzun adı psixoloji dayanıqlığın inkişafı olacaqdır. Ümid edirəm ki, təlimimiz maraqlı olacaqdır və faydalı olacaqdır. Psixoloji dayanıqlıq nə deməkdir? Bizim həyatımızda bəzən sevincli və kədərli günlərimiz olur. Bu normaldır. Bəzən biz kədərlənirik, nədənsə qorxuruq, həyəcanlanırıq, ümidimizi itiririk. Bu hamısı normal bir hisslərdir. Yəni bu həyatımızda baş verənlər normal bir hissdir. Bu vəziyyətdən çıxmaq necə olur? Buna psixoloji dayanıqlıq deyir. Yəni nədir psixoloji dayanıqlıq? Biz ümidimizi itirməməliyik, özümüzə inanmalıyıq. Çətin vəziyyətdə kimdənsə dəstək almalıyıq, güvəndiyimiz bir insandan dəstək almalıyıq, sakit olmalıyıq. Buna psixoloji dayanıqlıq deyir. İndi gəlin, baxaq görək, bizim güclü tərəflərimiz, bizə güc verən hansı xüsusiyyətlərimiz var? Zəhmət olmasa, mən indi burada səhv və ya düz cavab yoxdur. Burada hər birinizin fikri dəyərlidir. Kimin nə fikri varsa, kimin nə sözü varsa buyurub deyə bilərsiniz. Zəhmət olmasa sizi güclü edən nədir? Buyurun. Hansı sizin xüsusiyyətləriniz? Cəsarətliyəm. Cəsarətlisən. Buyur. Dinləməyi bacarıram. Dinləməyi bacarırsınız. Siz nə demək istəyirdiniz? Məsuliyyətliyəm. Aha, məsuliyyətli. Buyur. Səbirliyəm. Səbirli. Bir hərəkət etdikdə düşünərək edirəm. Aha, bir hərəkət etdikdə təşəkkür edirəm. Səbirliyəm. Səbirli. Güvənən. Ne gözəl güvənən. Mən hər günə şükür edirəm. Deyirəm ki, hər şey yaxşıdır. İnşallah hər şey gözəldir. Həyat gözəldir. Hər kəs özünə güvənmək lazımdır, qırmaq lazımdır, göz sönmək də lazımdır, yaşamaq lazımdır. Buyurun. Mən ümidliyəm. Gələcəyin gözəl olduğuna inanıram. Bəli. Əsas biz burada ümidimizi itirməməliyik və ümidlə yaşamalıyıq. Səbirliyəm. Səbirli. Sən nə demək istəyərdin? Ciddiyəm. Buyurun. Buyurun Hüseyn. Mən cəsarətliyəm. Cəsarətlisən. Cəsarətliyəm. Sən də cəsarətlisən. Çox gözəl. Buyur Dəniz. Məsuliyyətliyəm. Məsuliyyətli. Özümə inanıram. Özünə inanırsan. Arxadakı xanımlardan, qızlarımızdan da soruşaq. Buyur Fatimə. Buyurun. Panikaya düşmürəm. Çalışqanam. Çalışqansın. Səbirliyəm və gülərüzlüyəm. Aha. Təşəkkür edirəm. Bugün hər birimiz güclü tərəflərimizi dedik. Bizim güclü tərəflərimiz bizim hər bir çətin situasiyada bizə kömək edir. Hər bir düşdüyümüz çətin bir işdə bizə bizim güclü tərəflərimiz kömək edir. İndi gəlin, qarşınızda A4 vərəqlər var. Orada ağac şəklini çəkəcəksiniz və bu bizim güc adlı ağacımız, bizə güc verən adlı ağacımızdır. Həmin o ağacı güc verən onun nəyidir? Bəli, kökü. Kökü, sonra gövdəsi və budaqları. Bəli, indi hər kəs... Bəli. Aha. Deməli, zəhmət olmasa ağacın şəklini çəkirsiniz və orada kökündə sizə dəstək olan insanlar, kim sizə kömək edə bilər. Çünki biz çətin vəziyyətində, gərgin vəziyyətdə olanda ilk növbədə kimdənsə kömək də istəməliyik, kimdənsə bizə dəstək olsun deyə yardım istəməliyik. Şəkili çəkib, üzərində xahiş edirəm yazın. Gövdədə isə yazacaqsınız sizin güclü tərəflərinizi, budaqlarda isə sizin gələcəkdə olan arzularınız. Arzularınız nədir? Onları yazacaqsınız. Zəhmət. Davam eləyin çəkməyə. Ondan sonra yazacaqsınız ağacın kökündə nə yazmalısınız? Gövdəsində və onun budaqlarında.
Kimsə yazıb, hazırdır, kimdəsə? Deməli, uşaqlar, köklərə sizə güc verən insanı yazacaqsınız. Hazır. Aha, buyur, zəhmət olmasa mikrofonu gətirim sənə. Buyur, Aysu. Mən ağacım budur. Köklərə ana və ata yazdım. Gövdəsində səbirli olduğumu, budaqlarım arzularım olduğu üçün sevdiyim peşəyə sahib olmaq. Sevdiyin peşəyə sahib olmaq. Aferin. Buyur, Aksana. Sən? İnsanlara kömək etmək, çalışqanam, etibar edirəm. Aha, etibar etdiyin, yəqin yazmısan ağacın kökünə. Deməli, sən kimdən kömək istəyə bilərsən? Etibar etdiyin bir insandan. Bəli. Uşaqlar, biz kökünə yazırıq, biz kimə etibar edirik, yəni kimə kömək istəyə bilərik. Bu ola bilər, etibar etdiyi bir insan yazıb, bu sizin yaxınınız ola bilər, bu sizin dostunuz ola bilər, güvəndiyiniz bir insan ola bilər. Buyur, ötür qızlara, xanımlara, qabaqdakı... Buyur, Fatimə. Sosial işçidən kömək istəyirəm. Aha. Bir ümidimi itirmirəm. Özümü inkişaf etdirirəm. Arzularınız nə idi? Arzum Nə idi? Bax, gələcəklə bağlı sizin arzularınız nədir? işləmək. İşləmək. Lap gözəl, əla. Buyurun. Mənə inanan insanlar, cəsarətliyəm. Bir də arzularımdan biri də xarici dilləri öyrənmək. Aha, xarici dilləri öyrənmək. Burada mı oxumaq istəyirsiniz, xaricdə mi oxumaq istəyirsiniz? Xaricdə. Xaricdə. Buyur. Qohumuma güvənirəm, Aha. onlardan kömək istəyirəm. Səbirliyəm, gələcəkdə özümə güvənən, inanan, öz ayaqlarımın üstündə duran bir olmaq istəyirəm. Aha, təşəkkür edirəm. Buyur. Buyur, Maqa zəhmət olmasa götür. Sən kökdə nə yazmısan? Ümid etdiyim insanlar, məsuliyyətliyəm, arzum sağlam olmaq. Aha. Sən? Mən yazmışam ki, yox. Sən? Mehribanlıq Aha. Kömək kimdən istəyərdin, əgər hansısa bir çətinliyə düşsən? Çətinliyə düşsəm, Ən çox kimə güvənirsən? Kimdən kömək istəyərdin? Qohumlardan, ailə üzvlərindən? ailə üzvlərimə. Aha. Yaxşı. Bəs arzuların nədir? Arzularım odur ki, Bax, gələcəklə bağlı nə arzuların var? Yaxşı, hələ fikirləşməmisən. Buyur, zəhmət olmasa. Güvənli insan, sosial yardımlar görmək istəyirəm. Dostlarıma da güvənirəm. Gələcəkdə də ki, universitetə qəbul olmaq istəyirəm. Təşəkkür edirəm. Buyur. Etibar etdiyim şəxs adamdır. Özümə inanan biriyəm. Gələcəkdəki arzum universitetə qəbul olmaq. Aha, nə gözəl. Bir də bir şey deyim. Burada səhv və düz cavab yoxdur. Burada hər kəsin fikri bizim üçün çox dəyərlidir. Ona görə nə yazmısınız? Bəlkə nəsə yenə də bir sözlə yox, bir neçə sözlə əlavə etmək istəyirsinizsə, buyurub deyə bilərsiniz. Bəlkə sizin arzularınız bir dənə deyil, bəlkə arzularınız çoxdur. Buyurun, davam eləyin. Mən dostuma güvənirəm, ümidliyəm, özümə inanıram, dinləməyi bacarıram. Aha, dinləməyi bacarırsan. Təşəkkür edirəm. mən kömək gözlədiyim insan babamla nənəm, məsuliyyətliyəm, təhsilimi davam etmək. Aha, təşəkkür edirəm. Buyurun. Salam, mən Hüseyin, 10 yaşım var, soyadım Bozadadır. Mən anam və dostlar güvəndiklərimə kömək istəyirəm. Səbirliyəm və vəziyyətdən çıxa bilirəm. Gələcəkdə işə sahib olmaqda arzum, evin olmasını istəyirəm, xaricdə işləmək istəyirəm. Nə gözəl arzularım var. Buyurun. Murad, buyur, səni dinləyirəm. Nə demək istəyərdin? Hələ yazırsan. Yaxşı, gəl Muradın arzularını soruşaq. Murad, arzuların nədir sənin?
Murad hələ düşünür. Güclü tərəfin nədir Murad? Səni güclü edən. Yaxşı, Murad hələ düşünsün. Davam elə, zəhmət olmasa mikrofonu ver. Mən də öz ağacımı çəkdim. Ağacımın kökündə anam dayanıb, güvəndiyim, inandığım demək olar ki, yeganə şəxs odur. Gövdəsində özümü görürəm, səbirliyəm, gələcəyə ümidim var. Gələcəyə ümidim olduğunu inandıran insanlar var ətrafımda. Onları sağ olsun deyirəm. Və hakim olmaq istədiyim tək şey öz ayaqlarımın üstündə durub, güclü bir qadın, güclü bir ana olmaq istəyirəm. İnanıram ki, bacaracam. Mən də inanıram ki, bacaracaqsınız. Kökü anamdır, bu həyatdakı ən dəyərli varlığımdır. Gələcəkdəki arzum riyaziyyat müəllimi olmaqdır. İnşallah olacağam, universitetə qəbul olub. Özümə gələndə isə özüm çalışqanam, səbirliyəm, hər kəsə sadiqəm. Təşəkkür edirəm. Gəzəm. Buyurun, xahiş edirəm. Dinləyirəm sizi. Buyurun, danışın. Aha, bəli. Mən Quliyeva Şəhla, hər günümü şükür edən bir insanam. 2019-cu ildə Mehriban xanıma rast gələnə qədər ayaqüstü dura bilmirdim. Özümə inamım yox idi, yaşamağa həvəsim yox idi. Amma Mehriban xanım mənə bu həyatda ana oldu. Mənə bu həyatda yaşamağa üçün dəstək oldu. İndi mən onun sayəsində uşaqlarımın dalında dura bilirəm. Və bir də anamın Allahın güvəndiyiniz insan Mehriban xanımdır. Yəni ki, bugünkü günə ayaqüstü durmağımın nəticəsində, yəni ki, hər bir şeyə mən Mehriban xanıma borcluyam. Belə. Bəs sizin budaqda nə yazmısınız? Arzularınız nədir? Arzularım odur ki, gələcəkdə övladlarımı xoşbəxtliyi, onların yəni bir təhsil alsın gələcəkdə. Bir ana kimi arzum budur. Yəni onlar hərsi bir sahədə görmək istəyirəm. İnşallah. Budaq mənim. Buyurun, davam edin, zəhmət olmasa. Budaq mənim. Mənə dəyər verən şəxs. Dinləməyi bacaram. Mənim arzum odur ki, müğənni olmaq. Nə gözəl. Buyur Məlikə. Nədir sənin arzun? Buyur, mikrofonu götür. Gələcəklə bağlı arzuların nədir? Gələcəkdə bağlı arzularım təhsil almaqdır, xarici ölkədə yaşamaqdır. Bəs ağacın kökündə nə idi sənə dəstək olan, kimdən kömək istəyərdin çətin vəziyyətdə olanda? Düşünmürsən? Yaxşı. Təşəkkür edirəm, hər birinizin dedikləriniz çox önəmli idi. Burada siz öz güclü tərəflərinizi öyrəndiniz, öz güclü tərəflərini bildiniz. Biz həmin o çətin vəziyyətlərdə də yenə də dediyim kimi güclü tərəflərimizi yadımıza salmalıyıq ki, bizim hansı güclü tərəflərimiz var və biz nə edə bilərik ki, bu vəziyyətdən çıxaq? Burada yenə də deyirəm, biz səbirli olmalıyıq, təmkinli olmalıyıq, səhvlərimizi düşünməliyik, ilk öncə ümidimizi itirməməliyik və yenə də dediyim kimi dəstək almalıyıq, kömək istəməliyik. Bəzi hallarda biz çox gərgin oluruq, həyəcanlı oluruq. Və gəlin bir nəfəs texnikası var, hansı ki bizi sakitləşdirir bu gərgin olan vaxtımızda. Gəlin həmin o nəfəs texnikasını edək. Deməli, biz burnumuzla nəfəsi alırıq, 3-ə qədər sayırıq və ağzımızla yavaş-yavaş o nəfəsi buraxırıq. Gəlin bunu 3 dəfə edək, hamı burnuna nəfəsi alsın. 1, 2, 3, sonra yavaş-yavaş ağzınızla nəfəsi yavaş-yavaş buraxırsınız. Gəlin bunu 3 dəfə təkrar eləyək, zəhmət olmasa yenə başlayın. Etdiniz, təşəkkür edirəm. İndi özünüzü necə hiss edirsiniz? Gəlin baxaq, bundan sonra kim özünü necə hiss edir? Sakitləşdiniz, buyur. Buyur.
Özünü yaxşı, rahat hiss elədin. Sən özünü necə hiss elədin? Aha, içindəki sıxınlıq, mikrofon hardadır? Zəhmət olmasa, içindəki sıxıntı elə bir. Buyur, təkrar elə, zəhmət olmasa. İçindəki sıxıntı elə bir mən sıxmışdı, içindəki boşaldı başa. Deməli biz gərgin olan vəziyyətdə uşaqlar bunu etməliyik. Bu bizim içimizdəki həyəcanı, gərginliyi azaldır. Nəfəs almağımızda bizə kömək edir. Sən nə Özümü daha yaxşı hiss elədim. özünü daha yaxşı hiss elədin? Zəhmət olmasa mikrofonu ver. Buyur. Hər kəs özü hansı halda oldu, necə oldu? Zəhmət olmasa desin. Özüm daha rahat hiss elədim. Sakitləşdim. Hüseyn, səndə nə oldu? Necə oldu? Mən rahat oldum. Onunla özümü çox yaxşı hiss edirəm. Çox yaxşı hiss elədin. İndi daha rahatam. Mən də özümü yaxşı hiss edirəm. İnsan rahat olur. Səbirli olanda daha rahat olur. Hər şey. Əla. Mən də razıyam bu fikirlərlə. İndi yaxşıyam. Aha, lap yaxşı. Buyurun, zəhmət olmasa. Özümü həyəcanlı hiss elədim və xoşbəxt hiss elədim. Nə gözəl. Zəhmət olmasa mikrofonu buradakı iştirakçılarımıza da ötürün. Mələk, sən necə oldun? Sakitləşdin, rahatladın? Aha. Özümü çox rahat hiss elədim. Özünü çox rahat. Mən də rahat hiss edirəm. Özümü çox rahat hiss elədim. Mən də rahat hiss edirəm, yaxşı hiss edirəm. Aha. Rahatlaşdım. Rahatlaşdın. Zəhmət olmasa arxadakı iştirakçılarımıza da ötürün. Gərginliyim və həyəcanım azaldı. Özümü yaxşı hiss edirəm. Təşəkkür edirəm. İndi gəlin, biz artıq psixoloji dayanıqlıq nədir onu bildik. İndi gəlin baxaq, görək. Mən sual verəcəm sizə. Xahiş edirəm aktiv olaq hamımız. Psixoloji dayanıqlıq nədir? Psixoloji dayanıqlıq nədir? Kim cavab vermək istəyər? Biz bundan öncə müzakirə elədik psixoloji dayanıqlıq nədir? Kim cavab verər? Buyur, Hüseyn. Psixoloji dayanıqlıq odur ki, yəni biz özümüzü belə ümidli hiss etməliyik və Çətin vəziyyətdə biz nə etməliyik? Çətin vəziyyətdə özümüzü itirməməliyik. Bəli, özümüzü itirməməliyik. Sonra hamınız zəhmət olmasa Aysu, buyur. Əgər hansısa bir davadayıqsa özümüzü sakin aparmalıyıq. Sakit aparmalıyıq. Sonra kimin sözü var? Zəhmət olmasa mikrofonu ötürün desin. Ümidimi itirmirəm. Ümidinizi itirmirsiniz. Əla. Səbirli olmalıyam. Səbirli olmaq. Buyur Dəniz. Mən ümidimi itirməməliyəm. Səbirli olmaq. Səbirli olmaq. Səbirli olmaq. İndi bir də buyur demək istəyirdin? Aha. Özümüzə güvənməliyik. Özümüzə nə deyim? Güvəndə hiss etmək. Güvən etmək. Aha, təşəkkür. Bəli. Gələcəyə ümidlə yanaşmalıyıq. Bəli, gələcək çox doğru. Hər bir insan çətinlik yaşayırmı? Sizcə? Bəli. Bizim həm çətin günlərimiz olur, həm həyəcanlı, bəli, həm yaxşı günlər. Bu normal bir hissdir. Yəni biz həm çətin günümüz, həm əsas həmin o çətinliklərdən çıxmağı bacarmaqdır. Çətin vaxtlarda nə etmək olar? Buyur Hüseyn. Bizim aktiv iştirakçımız. Özümüzü sakit aparmalıyıq. Özümüzü itirməməliyik. Gözəl, afərin. Aha. Sonra buyurun. Kömək istəməliyik mütləq. Siz çətin vəziyyətinizdə kömək istəmisiniz? Bəli. Neçə dəfə kömək istəmisiniz? 2 dəfə olub. 2 dəfə olub və bunu düşünürsünüz ki, doğru qərardır kömək istəmək. Çox gözəl.